2024-cü il Mercedes-Benz GL 450Y. 4 matik maşın hibriddir. 2 motordur, 7000 mil yürüyüşlə 27.000 dollar start qiymətinə maşın aksiyona girəcək. Kapota ehtiyac var. Qabağı bufer, abirçovka. Düz kimi. Burada yüngül belə bir krıloda sürtünmələr var. Kraska işi görülməlidir. 360 kamera, kör nöqtə, 4 qapıda daha çarşı daxil olma, panorama lyuk. Ağdəri sidenik, isidilməsi, soyudulması, memri paket, elektron idarə olunması. Maşında bir dənə rul airback atıb. Orta güzgü dəyişilməlidir. Elektron pribor. CarPlay dəstəkləyən böyük monitor, kablosuz şarj olma mövcuddur maşında. Zavod Qaradamlandır. Bəzi ehtiyat hissələri maşının salonundadır. Buradan da pin kodunu qeyd edirəm.